Lənkəranda polisə yalan məlumat verən şəxs saxlanılıb. Rayon sakini Ənvər Lələyev polisə müraciət edərək evindən 7000 manat pulun oğurlandığını deyib. Əməliyyat istintak tədbirləri nəticəsində həmin şəxsin polisə oğurluq barədə yalan məlumat verdiyi ortaya çıxıb. Faktla bağlı araşdırma aparılır. Yalana məlumat verdim polisə, evdə 7000 pul oğurlanıb. Özüm vermişdim, 2 il olmuşam, vermişəm aynı oluyor.